Herkese selamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bült prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. İnanın ki, her şey yaxşıdır. Qüvvənizə və potensialınıza inansanız, yaxşı nəticələr əldə edə bilərsiniz. Ünvanınıza çoxsaylı tənqidlər səslənəcək. Belə tənqidləri qulaq ardına vurun, gərəkli bildiyiniz kimi hərəkət edin, gözəl bir həyat yaratmaq sizin əlinizdədir, bunun üçün parçaları seçib bir yerə yığmalı olduğunuzu unutmayın. Qarşılaşdığınız hər şey nağılın bir hissəsi olmaq üçün qarşınıza çıxır. Səhər saatlarından etibarən işlərə aktiv başlayın. Süsliyə qapılmayın, qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün gərəkli bildiyiniz bütün vasitələrdən və metodlardan istifadə edin. Güclü yönlərinizi göstərin, nüfuzlu insanın təqdirini qazanın. Müvəffəqiyyətlərdən baş gicəllənməyə məruz qalmayın. Səbrli, eyni zamanda təmkinli olun. Günün ikinci yarısında şirin vədlərə və boş sözlərə inanmayın. Ailə və məişət problemlərini birlikdə həll etmək daha yaxşıdır. Bütün məsuliyyəti üzərinizə götürməyin. Sənədlərlə iş zamanı diqqətli olun. Bəzən sağalmağınıza kömək edəcək insanlar həyatınıza daxil olur. Amma siz onları layiqincə dəyərləndirə bilmirsiniz. Sakit, amma yorucu gün sonu evə qayıtmaq həzz verici ola bilər. Unutmayın, nə siz, nə də ətrafınızdakılar dünənki insanlar deyilsiniz. Bu səbəbdən də dünən etdiyiniz səhvləri təkrarlamamalısınız. İnsanlara güvənməmişdən öncə iki dəfə düşünməlisiniz. Güzgüyə baxın, hər şeyi bir kənara qoyub, özünü tanımaq da yaxşı olardı. Buğa. Günün ilk yarısı tərəfdaşlıq və əməkdaşlıq üçün əlverişlidir. Ünsiyyət pis olmayacaq. Mürəkkəb sayılmayacaq işə başlayın. Ciddi, ağır layihə və ya sifarişin reallaşmasını bir qədər ertələyin. Bugün sizə maniyələr yaradacaq çox məqamlar var, həll edilə bilən problemlər qarşısında özünüzü itirməmək üçün kifayət qədər çox çalışdınız. Keçmişdə nələrin öhdəsindən gəldiyinizi xatırlayaraq, özünüzü təbrik edin, qürur duyun özünüzlə, bugün önəmli, vacib işlər üçün deyil. Belə işlərə başlasanız, diqqətiniz dağılacaq. Səhv riski həddən ziyadədir. Yaxın ətrafınızdakı insanların rəğbətini qazanmağa çalışın. Ünsiyyət üçün əlverişli zamandır. Uğurlu alış-veriş istisna deyil. Qəfil gəlir və hədiyələr istisna deyil. Günün ikinci yarısında ailə üzvləriniz və yaxınlarınız sizinlə razılaşmasalar da münaqişələrə yol verməyin. Axşam saatları romantik görüş, sevdiyiniz insanla bir araya gəlmək üçün münasib vaxtdır. İndi maraqlı, rəngarəng həyat yaşamağın zamanıdır. Ağ-qara günləriniz geridə qaldı və siz qarşınızda duran pillələri uğurla qalxdınız. İndi yeni təməllər qoymaq və həyatınızın daha maraqlı etmək üçün çalışmalısınız. Siz çox şeyə qadirsiniz. Havaya çıxın, əlinizdən gələni etməyə çalışın. O zaman kim olduğunuzu biləcəksiniz. O qədər güclüsünüz ki. Sən fərqli ol, hər kəsin başı torpağa bastırılıbsa, bu o demək deyil ki, sən də etməlisən. Əkizlər. Uğur əldə etmək üçün ehtiyatı unutmayın. Həddən artıq çalışmayın, özünüzü ifrat dərəcədə yormayın. Fəaliyyətinizdə rasionallıq olmalıdır. Hesabatlarda və sənədləşdirmədə diqqətli olun. Bəli, bugün sizin gününüzdür. Siz şanslısınız, şanslı yerdəsiniz və bunu bilirsiniz, başladığınız işləri başa vurmağa tələsin. Son günlərdəki yarımçıq işləri bitirin. Müsbət təmayüllərin təsiri güclənsə də, bir müddət sonra problemlər yaranacaq. Çətinliklər sizi qorxutmasın. Sənədləri qaydaya salın. Bütün borcları ödəyin. Günün ikinci yarısında mühüm qərarlar qəbul etmək olar. Yaxın gələcəklə bağlı planların reallaşmasına hazırlaşın. Axşam saatlarında ailə üzvləri ilə birlikdə istirahət edin. Qonaqlar gələcək. Qarşınızda məqsədləriniz olsun, hara getdiyinizi dəqiq bildiyiniz müddətcə hərəkətdən qalmayın. Yola çıxın və həyat sizi təəccübləndirəcək. Risk alın, gözlərinizi yumun və ağlınıza gələni edin. Nə görürsünüz, nə hiss edirsiniz və həyatınızı daha dolğun və xoşbəxt edən nədir? İndi istəklərinizi həyata keçirməyin əsl zamanıdır. Çünki bütün varlığınızla xoşbəxt olmağa layiqsiniz. Hədəfinizə çatmaq üçün intuisiyanıza etibar etməlisiniz.
Başkalarının sizinle bağlı fikirlerinin həyatdakı fəaliyyətinizə təsir etməsinə imkan verməyin. Çox uğurlu bir gündür. Xərçəng. Çoxdan bəri nəzərdə tutduğunuz məsələni indi gerçəkləşdirmək olar. Uzun müddət görmədiyiniz insanla qarşılaşacaqsınız. İntuisiyanızın səsini dinləyin. O səs sizi aldatmayacaq, bir çox problemlərin həllində yardım edəcək. Bu yerə çatmaq üçün çox mübarizə aparmışsınız, çox əlverişli və münasib gündür. Nəzərinizdə tutduğunuz işləri başa vura biləcəksiniz. Məqsədə çatın, yolunuzdan sapmayın. Peşəkar fəaliyyət müstəvisində yaranan problemlərin çözülməsini başqalarına həvalə etməyin. Rəqiblər və bədxahlarla müqayisədə daha ciddi uğurlara nail ola bilərsiniz. Günün ikinci yarısı bilik, təcrübə və informasiyalar əldə etmək üçün yaxşı zamandır. Gələn məlumatları dəyərləndirin. Yeni tanışlıqlar istisna deyil. Münasibətlər sürətlə inkişaf edəcək, sizi sevindirəcək. Yaradıcılıq potensialınızın səviyyəsi yüksəkdir. Orijinal ideyalar peyda olur. Rahatlıq nədir bilməmisiniz, sözün əsl mənasında həyatınız mübarizə ilə keçib, sərhədlərinizi genişləndirmisiniz və indi buradasınız. Məqsədinizi yaşayırsınız və onu hər şəkildə həyata keçirirsiniz. Burada maddi, emosional və zehni məmnunluq yaşayırsınız. Artıq siz tanınırsınız. Parlaq gələcəyin təməlini qoyurmusunuz. Nəzərdə tutduqlarınızla qarşınıza çıxanlar arasında ziddiyyət hiss edirsinizsə, hansı yolla getməyinizdən asılı olmayaraq, özünüzü daha yaxşı hiss edən işləri indi görün. Sonunda olmaq istədiyiniz yerə çatacaqsınız. Şir. Günün ilk yarısı əlverişli və sərfəli zamandır. Zəhmətkeş olun, qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün bütün maniyələri dəf edin. Həmkarlarınız və işgüzar tərəfdaşlarınızla münasibətlərinizin harmonik olmasına can atın, günün ilk yarısı çox uğurlu olacaq. Maraqlı görüşlər, işlərdə irəliləyişlər, gəlirlər istisna deyil. Ən çətin problemlərin öhdəsindən sürətlə gəlməyə, dürüst qərarlar qəbul etməyə çalışın. Kimsəyə imkan verməyin ki, sizi məqsədə aparan yoldan sapdıra bilsin. Dəyər verdiyiniz insanlarla ünsiyyət üçün münasib zamandır. Günün ikinci yarısı yaşam potensialının səviyyəsi aşağı düşəcək. Yorğunluq hissi yaranacaq. İşləri yarımçıq qoyaraq istirahətə və ya daha yüngül işə can atmayın. Yaxınlarınız sizi anlamağa çalışırlar. Həyatdan iki fərqli şey istəmək o qədər də pis bir şey olmaya bilər. Əslində, hər şeyi necə idarə etdiyinizdən asılı olaraq, bir-birlərini mükəmməl harmoniya ilə qarışdıra və ya tarazlaya bilərlər. Bugün bir az təmiz havadan, təzə mehdən həzz alın. Tamamilə rahat hiss etmək üçün duşda əlavə vaxt keçirin. Ətrafınızda bir kaktus var, bu o demək deyil ki, siz ona əl atmalısınız. Zərərli vərdişlərdən və insanlardan uzaq durmağa çalışın. Zamanınızı tək keçirməyi də seçə bilərsiniz. Dostlarla əyləncəli bir gün də ola bilər. Münaqişə başlasa belə, onun alovlanmasına imkan verməyin. Şəxsi münasibətlərdə xoşa gəlməz hallar və ya yaxınlarınızla təmaslarda çətinliklər yaranarsa, nöqsanlarınızı aradan qaldırın. Ailə problemlərinin həlli üçün konkret addımlar atın. Qız. Xəyallar və illüziyalara qapılaraq reallıqdan uzaqlaşmayın. Mühüm qərarın qəbulunu, sənəd imzalanmasını ertələyin. Çox yaxın vaxtlarda fikrinizi dəyişməyiniz, mövqeyinizdə yeniliklər etməyiniz istisna deyil. Tələsik qərarların heç bir mənası yoxdur, siz elə gəlir ki, bugün içində olduğunuz vəziyyət heç bitməyəcək. Dayanın. Həyatınızı dəyişmək, yeniliklər əldə etmək üçün nədənsə imtina etməyi də bacarmalısınız. Gün uğursuz başlanacaq. Günün ilk yarısında qıcıqlı, hətta aqressiv olacaqsınız. Yaxınlarınızla acı danışmayın, işdə münaqişəli vəziyyət yaratmayın. Yaxşı tanımadığınız insanlarla ünsiyyəti minimuma endirin. Ehtiyatlı, diqqətli olun. Dəyər verdiyiniz nəsnəni itirə bilərsiniz. Günün ikinci yarısında müsbət təmayüllərin təsiri artacaq. Daha enerjili, aktiv olun. Orijinal ideyalarınızı cəsarətlə reallaşdırın. Müsbət hisslərinizi yaxın ətrafınızdakı insanlarla bölüşün. Kütlənin səs-küyünü dayandırmaq və öz həyatınızda bir addım atmaq üçün cəsarətli olun. Seçimləriniz gələcək qorxuları və ya keçmişinizin səhvləri deyil, sevinc və ehtirasdan gəlsin.
Yani sevmeye çalışın, korkularla adım atmayın. Hayat kısadır. Sabah için kimse size zamin durabilmez. Bir gün tek kaldığınızda bugünü fikirleşip pişman olmamak için bugün adım atın. Farklı bir yol yaradın, geçmişten ders alın. Özünüze daha yaxşı bir hayat borçlu olduğunuzu unutmayın, yarımçıq işleri başa vurun, planları gerçekleştirin. Situasiya çətin olsa da irəliləməyə çalışın. Yaxınlarınızı sevindirin. Axşam saatlarını evdən kənarda keçirə bilərsiniz. Tərəzi. Günün ilk yarısında yaranan çətinliklər sizi qorxutmasın. Ruhdan düşməyin, bədbinləşməyin. Maraqlarınız tələb edirsə, rəqib sandığınız insanla müvəqqəti atəşkəs anlaşması əldə etmək olar. Dostların əlaqələrindən və təmaslarından yararlansanız, pis olmaz, həyat biraz ciddiləşə, sərtləşə bilər və siz bunun tam əksini düşünürsünüz. Keçmişlə indiki, yaxşı ilə pis, doğru ilə yanlışı bir, birindən ayırmağa çalışırsınız, sakit və məhsuldar gündür. Yaranan problemlərin çözülməsi, görüləsi işlərin başa çatdırılması üçün əlverişlidir. İşte indiyədək dil tapa bilmədiyiniz həmkarlarla münasibətləri normallaşdırın. Tərəfdaş və ya həmkarlarla fikir ayrılıqları yaransa belə münaqişəyə yol verməyin. Konstruktiv müzakirə və diskussiya çərçivəsində qalın. Günün ikinci yarısı maliyyə və əmlak məsələlərinin həlli üçün əlverişlidir. Yaşam potensialı yüksəkdir. İşlər çox olsa belə ifrat yorğunluq hiss etməyəcəksiniz. Axşam saatlarında xoş xəbərlər alacaqsınız. Yeni tanışlıqlar istisna deyil. Amma münasibətlərin uzun müddətli olacağını düşünməyin. Amma həyat bu qədər aydın olsaydı, insanların səhvi olmazdı. Həmişə orta yer var və siz hər yerdə o rahat yeri tapa bilirsiniz. Bugün bu istedaddan özünüz üçün istifadə etməyə çalışın. İndiki həyat tərzinizi dəyişmək istəmirsinizsə, andan istifadə etməyi bacarın. Sizə limon təqdim olunur, nə edəcəyiniz tamamilə sizə bağlıdır. Yəni şanslarınız açıqdır, hər şey sizdən asılıdır, əməl və qərarlarınız yaxın ətrafınızdakı insanların rəğbətinə səbəb olacaq. Yaxınlarınızla münasibətləri normallaşdırın. Romantik hisslərə aldanmayın. Belə hisslərə köklənmiş əlaqənin ömrü uzun olmayacaq. Əqrəb. Yaşam enerjinizin səviyyəsi yüksəkdir. Bundan yararlanmağa çalışın. Özünüzü əsl peşəkar kimi göstərin. İşgüzar fəaliyyət sahəsi ilə yanaşı, şəxsi münasibətlərdə problemlərin həllində yardımlara ehtiyacınız varsa, məsləhətlərdən istifadə edin. Bu qədər mübarizə yetməzmi? Mühüm, geniş miqyaslı işləri təxirə salın. Çətin, qarışıq gündür. Yaranan problemlərin öhdəsindən istədiyiniz təki sürətlə gələ bilməyəcəksiniz. Önəmli görüşlərlə bağlı vədlər varsa, ora hazırlıqsız yollanmayın. İmprovizə qabiliyyətinizə bel bağlamayın. Günün ikinci yarısında sərvaxt və huşyar olmasanız, ciddi problemin öhdəsindən gələ bilməyəcəksiniz. Tək, müstəqil işləyərək daxili harmoniyaya nail olun, əsəblərinizi sakitləşdirin. Yaxşı tanımadığınız insanlarla ünsiyyət sizi adi günlərdən fərqli olaraq çox yoracaq. Axşam saatlarında mənfi emosiyaların öhdəsindən gəlin. Bir az ara verin. Fasilə vermişsinizsə, yolunuza tam əminliklə qayıda bilərsiniz. O qədər güclü olmağınıza baxmayaraq, güclü olduğunuzun fərqində deyilsiniz. Əgər bu sizi xoşbəxt edirsə, böyük jestlərlə olmasa belə, kiçik şeylərlə özünüzə mümkün qədər mehriban davranaraq xoşbəxt olmağa çalışın. Qısa bir müddət əvvəl bataqlıqda idiniz, unutmuşsunuzmu? Ürəyinizin səsini dinləyin. Emosiyalarınız istiqamətinizi tapmağınıza kömək edə bilər. Artıq içə qayıtmağın vaxtıdır. İndiyə qədər işlər biraz çətin olub. Amma artıq hər şey yoluna düşür. Amma diqqətli olun, hər qırmızı xalça gözəl yerə aparmır və hər qeyri-adi yol dalana dirənmir. Bunu unutmayın və ümidinizi itirməyin, müsbət təmayüllərin təsiri artacaq. Maraq göstərdiyiniz insanlarla təmasları fəallaşdırın. Dostların sayını artırın. Tərəfdaşlarla intensiv əməkdaşlıqda fayda var. Axşam saatlarında normal istirahət etməyə çalışın. Ox atan. Gördüyünüz işə yaradıcı yanaşın. Rəqiblərdən üstün və təcrübəli olduğunuzu göstərin. Aktiv olsanız, problemləri həll edə biləcəksiniz. Xarici görünüşünüzə fikir verin.
Unutmayın ki, paltara göre karşılayıp ağla göre yola salırlar. Son vaxtlar həqiqətən faydalı hissettirən bir işlə razılaşmışsan. Bununla da her şeyin normala döndüyünü görürsən, yaxşı bacardığınız işlə məşğul olun. Axına karşı üzün, iradə və qətiyyətinizi göstərin. Məqsədinizdən əl çəkməyin. Səylərinizlə qüvvənizi düzgün paylaşdırsanız, əla nəticələrə nail ola bilərsiniz. Yaxın ətrafınızdakı insanlarla münasibətlərdə diqqətli olun. Günün ikinci yarısı romantik münasibətlər baxımından əlverişli zamandır. Yaxınlarınızla ünsiyyətdən həzz alacaqsınız. Sevdiyiniz insanı sevindirməyi unutmayın, eksperimentlər aparın. Qəfil, gözlənilməz, cəsur ideyalar yaranır. Çətin olsa da onların bəzilərini reallaşdırmağa çalışın. İndiyədək yalnız peşəkar fəaliyyət müstəvisində təmaslarınız olduğu insanla dostlaşa bilərsiniz. Axşam saatlarında maraqlı tanışlığa nail olmaq üçün səy göstərin. Keçmişdən gələn gizli bir narahatlığın təsiri altında ola bilərsiniz. Yavaş-yavaş həyatınızdan yox olmağa başlayan bir şeyin arxasınca getməyə çalışırsınız. Bugün sizə istədiyiniz həyatdan həzz almaq, prioritetlərinizi və qarşıdakı yol üçün baxışlarınızı yenidən qurmaq imkanı verir. Saxtakar insanların sizi öz dəyərlərinizə şübhə etməsinə imkan verməyin, alış-veriş uğurlu olacaq. Amma yalnız gərəkli, büdcənizə zərbə vurmayacaq əşyalar alın. Yaxınlarınızla situasiya ideal vəziyyətdən uzaqdır. Təmasları yaxşılaşdırın. Oğlaq. Səlahiyyət və məsuliyyət sahəsini genişləndirmək olar. Adət etmədiyiniz, alışmadığınız işlə məşğul olmaq məcburiyyətində qala bilərsiniz. Narahat olmayın, yaxşı təcrübə əldə edəcəksiniz. Yaşamınızın müəyyən sahələrində paradoksal situasiya yarana bilər, sən tək deyilsən. Düzgün insanlarla tanış olanda onlar sizi görəcək, eşidəcək və başa düşəcəklər, günün ilk yarısı uğurlu olacaq. Şanslarınızdan maksimal dərəcədə yararlanmağa çalışın. İşdəki problemləri uğurla həll etməyə can atın. Bilik, bacarıq və informasiyalarınızı nümayiş etdirin. Nüfuzlu insanın diqqətini cəlb etmək, çox maraqlı işgüzar təklif almaq şansı var. Günün ikinci yarısında alış-veriş uğurlu olacaq. Aktiv həyat tərzi keçirən insanlarla qeyri-formal şəraitdə görüşmək olar. Çox orijinal, ekstravagant əşyaşar almayın. Zahiri görünüşə aldanmayın. Axşam saatlarında normal istirahət edin. İndi bu instinktiv hissə etibar edin, ailənizdən yardım istəməyə çəkinməyin. Hər döyüşdə tək vuruşmalı, bütün problemləri tək həll etməli deyilsiniz. Etməli olduğunuz şey sizə lazım olan üçün mübarizə aparmaq, istəmək və kainatın onu sizə gətirməsinə icazə verməkdir. Çox tez təslim olmaq indi daha asan görünə bilər. Amma sabahın daha asan olacağına kim zəmanət verə bilər? Siz artıq əlinizdən gələni edirsiniz, ona görə də özünüzü günahlandırmaqdan əl çəkin. Yaxınlarınızdan birinin yardıma ehtiyacı var, ona kömək etsəniz, münasibətlərdə nikbinlik bərqərar olacaq, anlaşılmazlıqlar aradan qalxacaq, ideyalar çoxdur, amma onlar göründükləri təki yaxşı deyillər. İllüziyalara və xəyallara qapılmayın. Praktik, soyuqqanlı olun, pragmatik davranın. Maliyyə itkiləri istisna deyil. Bugünkü anlaşma, sövdələşmə və ya danışıqlar ümid etdiyiniz nəticələri verməyəcək. Axşam saatlarını ailə üzvləri ilə keçirin. Dolça. Yaşam enerjinizi məqsədə çatmaq üçün effektiv variantların reallaşdırılmasına yönəldin. Peşəkar fəaliyyətinizdən kənar sahədə izafi aktivlik etməyin. İşdə sosial şəbəkələrdə vaxt keçirməyin, telefonla uzun danışmayın, siz özünüzdən daha böyük bir güc tərəfindən qorunursunuz, buna görə də insanları və ya əşyaları itirmək qorxusu yaşamırsınız, bütün işlərdə intuisiyanıza güvənə bilərsiniz. Təhtəlşür bugün sizi aldatmayacaq. Yalnız sizə aid olmayan məsələləri tək başına həll etməkdən qorxmayın. Səhvlərə yol verməyin, problemin həllində optimal yolu seçin. Kariyerə məsələləri ilə bağlı narahatlığınız varsa, qarşınızda cazibədar perspektivlər yaranır, imkanlar və şanslardan yararlanmağa çalışın. Adi günlərlə müqayisədə daha ətalətli və süst olmayın. Belə davranış əhvalınızı pozacaq, sizi dözülməz və qıcıqlı edəcək. Maliyyə vəsaiti ilə maksimal dərəcədə ehtiyatlı davranın. Günün ikinci yarısında yeni tanışlıqlar olacaq. Qarşılaşdığınız insanlar əvvəlkilərə bənzəməyəcək.
Yaşamınızda neyse değişmək istəyirsinizsə indi əsl vaxtdır. Narahatlıqlarınızı bir kənara qoyub qazanmağa çalışın. Həyatınızın cilovu sizi əlinizdədir. Həyəcanla irəliləyin. Riskli addımlar ata bilərsiniz və bunun müqabilində adekvat mükafat alacağınıza əmin olmalısınız. İntuisiyanız sahib olduğunuz ən güclü silah ola bilər, ona görə də ondan maksimum yararlanın. Ürəyinizin apardığı yolla getdiyiniz müddətcə səhv edə bilməzsiniz, şəxsi münasibətlərdə həssas və diqqətli olun. Ailə üzvlərinizdən birinin problemində suçlu aramayın. Şəraitdən asılı olmayaraq səmimi, qayğıkeş insan təsiri bağışlayın. Subaysınızsa taktikanı dəyişmək zamanıdır. Balıq. Mənasız və səbəbsiz risk etməyin, kiçik məsələlərə görə qıcıqlanmayın. Belə də gününüz pis keçməyəcək. Başladığınız işlərdə ehtiyatlı olun. Cari və rutin məsələlərdə sərvaxt davranın. Maraqlı görüş, tanışlıq ola bilər. Yeni ünsiyyətlər perspektivlidir. Həyatda taleyin gətirdiyi hər şeyə təslim olmaq kimi xarakteriniz var. Günün ilk yarısında problemlərin həllinə yaradıcı yanaşın. Ən adi hadisələrdən birinin mahiyyətini araşdıranda onun qeyri-adi olay olduğunu anlayacaqsınız. Aktiv olun, qarşınıza qoyduğunuz məqsədlərə çatmağa çalışın. Günün ikinci yarısında yeni münasibətlərə başlamaq məsləhət deyil. Yaramaz, ləyaqətsiz insana aldanmaq ehtimalı var, ehtiyatı əldən verməyin, sayıq olun. Bu sizi gücsüz hiss etdirsə də unutmayın ki, sizə qayğı göstərən sizdən daha böyük güclər var. Siz onların sayəsində yenilməzsiniz. Limitlərinizi təyin edin və kainatın sizə kömək etməsini xahiş edin. Yalnız başqalarına kömək etmək missiyanız deyil, həm də özünüzə qarşı böyük və eyni dərəcədə vacib bir məsuliyyətiniz var, ən böyük öhdəliyiniz özünüz qarşısındadır. Siz inkişaf etməli və böyüməlisiniz, bəzi təmaslar ümidlərinizi doğrultmayacaq, ünsiyyətdə problemlər yaranacaq, ailə üzvləri və yaxınlarınızdan biri ilə münasibətlərdə problemlər yarana bilər. Fəqət çətin situasiyada soyuqqanlı olun. İstənilən problemi münaqişəyə varmadan həll etmək mümkündür. Maraqlarınızın bir qismini qurban verərək sakitlik və səbatlılığa nail olun. Uzaq səfərə yollanmaq, yola çıxmaq üçün münasib deyil. Mühüm məsələləri adət etdiyiniz, komfortlu şəraitdə müzakirə edin. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.